قال الحكيم في محكم كتابه الكريم: أعوذ بالله من الشيطان اللعين الرجيم. إنما يأمر مساجد الله من آمن بالله واليوم الآخر وأقام الصلاة وآتى الزكاة ولم يخش إلا الله فعسى أولئك أن يكونوا من المهتدين. صدق الله العلي العظيم. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, bizi izləyən, səsimizi eşidən hər kəsə. Allahdan diləyək, etdiyimiz duaları büsbütün qəlbimizdən dilimizə cari olan hacətlərimizi bizdən qəbul eləsin. Amin. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bugün yeni ayımızın elə yeni cüməsi, ilk cüməsidir. Şəvval ayının birinci cüməsidir. Mən bu gözəl gün münasibəti ilə, cümə günü münasibəti ilə bütün dünya müsəlmanlarını, siz əzizləri səmimi dildən, qəlbdən təbrik edirəm. Bu cümə günü intizar əhlinin xüsusi bir günüdür. Yer üzərini ədalətlə dolduracaq, haqsızlığı aradan aparıb haqqı bərpa edəcək, zülm və sitəmin kökünü kəsərək sülhü, əmniyyəti yer üzərində bərqərar edəcək sonuncu höccətimizin gəliş günüdür və bu gün təbii ki, günlər içərisində ruzi baxımından, bərəkətli baxımından önəmli bir gündür. Allah cümə gününün ehtiramına o iltiması dua edən xəstələrimiz var. Allah onlara acil şifa inayət eləsin. Amin. Bugün siz əzizlərimizlə Qur'an-ı Kerimin mübarək Tövbə surəsinin 18-ci ayəsi haqqında danışacaq. Uca Rəbbimiz Qur'an-ı Kerimdə buyurur: İnnəmə yağmuru məsacidəllahi mən amənə billah. Allah evlərini Allaha və ahirət gününə inanıb, namazını qılıb, zəkatını verən insanlar abadlaşdırar, təmir edər. Onların yalnız ümidi Allah olar. Allahdan başqa bir varlıqdan onların bir qorxusu olmaz. Və onların bu əməli ümid edirik ki, onların hidayət tapmasına, düz yola yönəlməsinə bir vəsilə olar. Ayət-i şərifədən görünən və bilinəni budur ki, Allahın evlərini yalnız ona inanan insanlar təmir edər. O, inancı olmayan insanlar nə cənnət, nə cəhənnəm, elə yaranmışıq, yarandığımız kimi də gedəcək deyə düşünən insanlar Allahın onlara verdiyi ruzinin belə fərqinə varmırlar. Bəzən ayaqda ikən, canları sağ ikən müəyyən gəlir istər vəzifədə, istər şəxsi belə fərq eləməz. Nələrsə əldə etdikdə onlar hələ də Allahın qüdrətini dərk edə bilmirlər. Amma var dövləti sərvəti əlindən çıxdıqda və var dövlət əlindəykən onun heç bir dərdinə dəymədiyi bir halda və ya sağlamlığını itirdikdə o zaman adını Allah kimi adlandırmasa da bir fövqəlbəşər bir qüvvənin varlığın olduğunu insan dərk etməyə başlayır. Və görürsən, müəyyən loru dildə desək, başı daşı daşı, daşdan daşa dəyəndən sonra başlayır Allahın haqqında hüsnü zənnilərdə olmağa. Biz Allahın izni ilə növbəti cümələrdən mən bu mövzu baxıram cəmiyyətimizdə rəvac alıb gedir. İnsanlarla danışanda ən böyük problem tövhid problemi, Allahın qüdrəti, Allahın varlığı, Allahın yaradıcı olmasını İnsanların hələ də bu qədər texnologiya inkişaf etməsinə rəğmən anlamamasıdır. Və bilavasitə bu məsələlərə zəmin yaradan sanki dünya əlbir olub
Yəni ki, insanları Allahdan uzaqlaşdırsın. Köklənəblər, istər filmlər olsun, video çarxlar olsun, sosial sorğular olsun. Büsbütün insanları psixoloji baxımdan manipulyasiya edərək onların fikirləşməsinin, o istiqamətlərini belə dəyişməyə qədər o sahədə var qüvvələri ilə çalışan insanlar var. Ona görə bir insan olaraq da hər birimizin boynuna düşür ki, nə qədər çevrəmizdə olan insanlar var, bu məsələdə biraz aktivlik edək və həmfikir, həmrəy olaraq Allahın varlığını, Allahın tövhidini olduğu kimi dərk etdiyimiz qədər, Allahın bizə lütf etdiyi qədər insanlarla bölüşək və paylaşaq. Və məscid də həmçinin, bəzi insanlar düşünür ki, misal olaraq da, yəni məscidin təmirindənsə ehtiyaclı olan insanlara əl tutmaq, əl yetirmək. Məscid oldu, olmadı, biz insan olaraq, insan faktoru, yoxsul, imkansız insana əl tutmalıyıq. Görün, nə qədər subşuur olaraq, psixoloji baxımdan şuuraltı insanların beyninə bunu yeridiblər ki, məsələn, başqa sahələrdə heç edilən, məsələn, xərclənənlər o qədər insanların nəzərinə çarpmır. Amma ildə bir dəfə, məsələn, məscidə yardım eləyəndə onu insanlar başqa cür. Məsələn, hesablamış olsan, il ərzi nə qədər toyə gedirsən, nə qədər dostlaşınanın, məsələn də, ad günündə və yaxud da hədiyə alırsan və yaxud başqa heç dindən kənar o qədər insanlar, da biz bunu tribunadan belə heç səsləndirməyə rəva bilmirik, müəyyən yerlərə yarım saata, bir saata yüzlər, minlər xərcləyən insanlar müzakirə mövzusuna çevrilmir, amma məscidlə bağlı olan bəzi məsələlərdə və yaxud da ki, bu kimi şeylərdə insanlar görürsən başqa. Əgər biz dərindən düşünmüş olsaq ki, bugün sahibləndiyimiz hər bir şeyi bizə verən odur. Alıb verdiyimiz nəfəsdə belə ona borcluyuq. Ailəmizdə, övladımızda, mən elə bilirəm zirənglik eləyirəm, dükan işlədirəm. Mən elə bilirəm zirənglik eləyib, ticarətlə məşğul olub, əldə gəlir əldə edirəm. Əgər bu can sağlığını Allah mənə verməsə, mən danışıb özümü ifadə edə bilməsəm, o peşə sahəsində məşğul olduğum bir işi qarşı tərəfə, insanlara, vətəndaşlara mən təqdim edə bilməsəm, onun qarşılığında məmnun gəlir əldə edə bilmərəm. Yəni, düşünmüş olsaq ki, biz bütün bu yiyələndiyimiz və sahib olduğumuz hər bir şeyi bizə bəxş edən, yenilməz qüdrət, qüvvət sahibi olan odursa, onun yolunda nə etsək də azdır. Öz evlərimizə olmazın, qalmazın bərini, bəzəyini, düzəyini vururuq. Amma Allah evinə biraz gözəllik eləyəndə, məsələn, bəzi insanlar onu başqa cür qələmə. Biz burada narahatlıq səbəbindən yox, agahlıq üzündən bunları danışıram ki, bu məsələdə biraz bəsirətli olmalıyıq. Əgər ən gözəli deyiriksə, ən gözəli ilə Allah ev olmalıdır. O ən gözəli öz evimizdəki, məsələn, ən gözəlini qoymağa, şəraitimizi düzəltməyə çalışırıq, o ən gözəlin sənin düşüncəndə nədirsə, o elə məsciddə olmalıdır. Çünki məscid Allahın evidir. Amma gəlin səmimi etiraf edək, yəni bəzi evlərlə heç məscid müqayisə olunmaz dərəcədə görkəmində belə fərqli vüzyal görüntüsü var. Onu öfdəyi nəzərdən Allah evinin abadlığı üçün də insanların əlindən gələcək bacardığımız qədəri dəstəyimizi əsirgəməməliyik. Fərq eləməz, bugün biz buradayıq, ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına məsciddə idik deyə bu çıxışdan etmirik. Digər yerlərdə də, başqa yerlərdə də əgər söhbət Allah evinin abadlaşmasından və inşasından gedirsə, insan olan varlıq, ağıllı və şuurlu olan insan o məsələyə biganə qalmamalıdır, biganə yanaşmamalıdır. Və məhz elə ayət-i şərifənin zimnində Peyğəmbər salavatullahdan Cabir ibn Əbdullah Ənsarın
nəql etdiyi məşhur sədəqi cariyə müxtəlif təbirlərdə keçsə də, müxtəlif mənbələrdə də olsa, hətta məscidin binası təmir bərpası da sədəqi cariyə. Yəni ki, insan dünyasını dəyişsə də, amma onun savab əməl kitabçası bu əməllərinə görə, əgər sağ ikən bu işlərin sahibi olubsa, bunları edibsə, hətta dünyasını dəyişəndən sonra belə o davam edəcək. Onlardan birincisi Peyğəmbər salavatullah buyurur ki, اِنَّ مِمَّ يَلْحَقُ الْمُؤْمِنَ مِنْ عَمَلِهِ وَحَسَنَاتِهِ بَعْدَ مَوْتِهِ O yaxşı əməllər sırasında insan ki, dünyasını dəyişəndən sonra, öldükdən sonra belə o əməllər onun nami əmalına və ona çatar. Birincisi, ilmən alləməhu və nəşərah. Əgər insan bir elmi təlim eləyə, bir cəmiyyətə, bir insanlara marifləndirici, fərq eləməz nə isə örgədə və o insanlar arasında yarana və yayıla. Bu dünyasını dəyişmiş olsa belə, onun əməl savabı baxımından sanki sağ ikən o işləri görürmüş kimi ona hesab olunur. İkincisi, وَوَلَدًا صَالِحًا تَرَكَهُ Allah hər birimizə gözəl əməli salih övladlar nəsib eləsin. Amin. Əgər özündən sonra bir gözəl əməli salih övlad qoyub gedirsənsə, sən dünyanı dəyişsən də belə, onun etdiyi yaxşılıqlar, deyib məzhəb, insanlıq naminə etdiyi bütün yaxşılıqlarda sənin də payın var. Çünki o sənin insanlara, cəmiyyətə, xalqa, millətə verdiyin töhfədir. Və üçüncü, mushafən və mushafən var isə hu, bir Quran çap etdirmisən, yazdırmısan, yəni və ya hansısa bir nəşriyyətdə 10 ədəd, 100 ədəd, 1000 ədəd fərq eləməz. O insanlar tərəfindən nə qədər açılıb, oxunulur, əməl eləyir və bir-biri ilə paylaşırlar, sənin sanki sağ ikən yaşayıb, o savabı sən də əldə edirmişsən kimi sədəqi cariyə adlanır. Və beytən li ibn-i səbil bəna, məsələn bir ev tikmisən qonaq evi, evi olmayanlar gəlib qalsın deyə, həmin məntəqədən keçib gecələməyə yeri olmayan insanlar qalsın. İnsan sosial varlıqdır və sosial məsələlərdə bu kimi işləri, addımları atma, hətta dünyanı dəyişmiş olsan belə bunun səndə faydası var deyə. Və yaxud, əv nəhrən əcrah, bir quyu qazdırmısan, o quyunun suyu quruyana qədər insanlar nə qədər ondan istifadə edir? Deyirlər, Allah rəhmət eləsin bunu qazdırana. Allah atasına, anasına rəhmət eləsin. Yəni, sən dünyanı dəyişmiş olsan da belə, amma o davam eləyir. Və yaxud bir ağac əkmisən, onun meyvəsindən insanlar istifadə eləyir. Dünya o dəyişmisən və ya o ağacın kölgəsindən insanlar istifadə eləyir. Bunlar hamısı sədəqi cariyə hədisinə daxil olan. Və o zümrədə, cümlədə, Əv məscidən bənahu, əgər bir məscid inşallah, Allah hər birimizə nəsib eləsin bu xeyir işi görməyə və ya xeyir işi vəsilə olmağa. Ola bilər ki, məsələn, sənin özün o qədər imkanın olmayıb, amma çevrimdə dostlaşmaya ağız açmışsan, demirsən, belə bir savab bir iş var, onlar orada da sənin payın var. Odur ki, Peyğəmbər salavatullah hətta məscidin tikintisində İştirak edən insanların o savab və fəziləti haqqında buyurur ki, mən bəna məscidən lillah kəmif həsi qatat əv əsqar bənallahu ləhu beytən fil cənnə. Əgər hər kəs bir məscid bina etdirə, hətta qətat quşunun yuvası, yəni bu göğərçin təqribən həcmində olan bir quşdur, bu qətat quşu yeganə quşdur ki, nə ağac üstündə yuva qurar, nə də ki, dağın başındakı tez dağılsın. Çox qalıcı və strateji bir mövqeydə yerdə. Bu da o mənadadır ki, necə bəziləri deyir, burada hədisdə mübaliğədir ki, yəni az miqdarda da belə köməklik etmiş olsa,
Allah onun üçün behişdə nə edər? Cənnətdə bir ev bina edər deyə. Və yaxud da ki, bu mənada ki, kim nə miqdar az da olmuş olsa belə, bu işdə şərik olarsa, uca Rəbbimiz onu mükafatlandırar deyə. Məhz bu hədisdən anlaşılan budur ki, məsələn, təsəvvür elə bir məscidin təmir bərpa işlərində əl yetirmisən, maddi və ya fiziki köməkli etmisən. Təsəvvür elə gün ərzi neçə dəfə azanların çəkilməsində, minarələrdən Allahın səsinin, Peyğəmbərinin və məsum yolmaların səsinin insanların eşitməsinə vasitəçi olursan, orada sənin də payın var. Və orada gələn insanların etdiyi ibadətlər, dualar, o mənəvi hüzurlar, narahatçılığını, gərginliyinin, psixoloji və ruhi problemlərinin həllinin tapması, gör, sən dolayı yolla nə qədər işlərə vasitə olmuşsan, necə bir əzəmətli bir işə qol qoymuşsan. Ona görə Peyğəmbər salavatullah hədis-i şərifdə buyurur ki, əgər hər kəs bir məscid bina etmiş olarsa, bən Allahu misləhu fil cənnə, Allah onun mislini behişdə onun üçün bina edər. Yəni, buradan iki şeyə əmin olmaq olur. Bina etdirənin cənnətə daxil olması və təkcə cənnətə daxil olması deyil, həm də elə burada məscid bina etməsi ilə oradakı evini də bina etmiş, abadlaşdırmış və behişdə özünə bir ev Rəbbimiz tərəfindən mükafat olaraq, hədiyyə olaraq, bu əməlinin qarşılığı olaraq Rəbbimiz tərəfindən almasının göstəricisidir. Bir sözlə, məscid Allahın evi olduğundan onun həm inşasında, həm təmir bərpa işlərində mütləq şəkildə biz orada edə biləcəyimizi etməliyik. Təbii ki, orada kiminsə mənim nə etdiyimi bilməsinə gərək yoxdur. Allahın bilməsi kifayət edər. Çünki kiminsə bilməsi ilə savabın azala bilər və yaxud da kimin sənin etdiyi bilməsə, nəuzubillah, Allah o savabı sənə verməyəcək, sənə çatan savab sənə çatmayacaq. Bir dəfə, səhv etmirəm, bunu çıxışlarımızın birində qeyd etmişdik. O, Bəhlul Danəndənin məscidin üstünə öz adını yazdırması. Səhv etməsəm, bir dəfə bunu danışmışdıq. Amma bəzi sözlər var ki, məsələn, bir ildə, iki ildə, üç ildə mövzu üst-üstə düşər deyə nəsihət ünvanı ilə onu təkrarlamaq qüsur deyil. Deməli, Harun Ər-Rəşidin dövründə göstəriş verir bir məscidin tikintisini və təmir bərpa işləri tikinti inşa bitdikdə artıq sabahki açılış olmalıdır. Bəhlul Danəndə ilə də Harun Ər-Rəşidi bəzi mənbələrdə qardaş olaraq, bəzi qohum olaraq, əmioğlu olaraq qeyd ediblər. Əl qissə, əl qərəz, eyni vaxtda yaşadıqlarını heç kim inkar eləməyib. İndi qardaşdır, əmioğludur, bundan işimiz yox. Amma yaxınlığı olduqlarını ki, bilirlər, gecə ilə Bəhlul Danəndə gəlir məscidə. Deməli, məscidin giriş hissəsində, insanların daxil olanda görünən ilk hissəsində bu məscid Harun Ər-Rəşidin göstərişi ilə tikilib, inşa edilib deyə bir tablo yazılıb, vurulub. Bəhlul Danəndə gəlir gözətçiyə deyir ki, xəlifə məni gecəm bu vaxtında göndərib ki, sən özü də bir tablo yazdırıb, qoltuğuna vurub gətirib ki, bu məscid Bəhlul Danəndənin göstərişi ilə tikilib. Deyib ki, bunu oradan çıxar, bu cəmaat elə bilsin ki, elə xeyrxah insan sənsən, mən istəmirəm mənim adım çəkilsin, istəyirəm ki, elə bu savabı sən aparasan. Təbii, baxır, görür, Bəhlul Danəndədir, həm qohumdur, birbaşa, belə deyək də, birincinin adından nə cəsarətlə gəlsin, belə deyilsin, həm qohumluq əlaqələri, həm də baxır ki, biraz ağlabatar məntiqi bir söz deyir. Bu gözətçi, mühafizəçi də o işçilərə göstəriş verir ki, o tablonu çıxarın, Bəhlul Danəndənin gətirdiyini qurun ora, yapışdırın. Səhər açılır,
xəlifə vəzir, vəkil, əşraf, əyanlarla, başının dəstəsi ilə məscidə yaxınlaşır. Elə ilk daxil olanda gözü sataşır, görür ki, yazılıb ki, Bəhlidanində də yanında yaxınlaşır da bir gəlib. Yazılıb ki, bu məscid Bəhlidanəndənin göstərişi ilə tikilib, bu narahat olur. Mühafizəçini, gözətçini çağırır. Hadisəni olduğu kimi, xəlifə sağ olsun, hal qəziyə, hadisə belə, axşamları Bəhlul yaxınlaşıb, sizin adınızdan deyib, Bəhlidanəndə görür ki, Harun Ər-Rəşid bətər narahat olub, əhvalı pozulub da, yəni başqa abu-hava, cəmat görüb buna çox sağ ol, təşəkkür. Bəhlidanəndə zirənglik edir. Deyir ki, xəlifə sağ olsun, bu məscidi sən cəmat bilsin deyə tikdirmisən, yoxsa elə Allah üçün tikdirmisən? Deyir, Allahın evi də Allah üçün. Deyir, mən niyə narahatsın? Qorxursan ki, o adı mən dəyişməklə, nəuzubillah, Allah çaşa, sənə gələn savabı sənə yox, mənə yaza. Tə bunu sən Allah üçün eləmisənsə, bu savabı Allah sənə verəcək. Mən bir dənə burada heç bir iş görməmişəm. Bir dənə o yazını dəyişmişəm. İndi Allah bu qədər ədalətsiz ola ki, sənin bu qədər əziyyəti sən onun üçün eləmisənsə əgər, istəyir narahatlığından buna bildirə ki, Allaha görə eləməmsən də. Allaha görə olsaydı, heç birinci adı ora yazdırmazdır. İkinci eybi yox, təklif eləyiblər, sənin adın tarixə düşsün, qalsın, onu dəyişəndə narahat olmamalıydın. Deyir ki, qorxursan ki, mən bu tablonu dəyişmişəm, Allah çaşar, sənə gələn savabı mənə yazar. Ta bundan sonra bir söz deyə bilmir. Ona görə ola bilər, o görünən işləri, cəmatın görməsini, bəziləri işıqlanmasını istəsin. Amma əsl Allah üçün görülən iş, inanın o eldili var, deyir, sağ əli verənin gərək solun xəbəri olmasın. Amma bəli, bəzi yerdə təşviq xarakterli ola bilər. Məsələn, tutaq ki, burada olan axsaqqallardan gəlirlər işləməyə, cavanlar da deyir, bu yaşda, atam yaşında adamlar işləyir, ayıbdır, biz işləməsək olmaz. Və yaxud içərimizdə, məsələn, müəyyən Allah hamıya halalından ruzi qismət eləsin, nəsib eləsin. Məsələn, bir neçə nəfər qabağa düşür ki, bu olsun məndən məhcid üçün. Cəmat gördü ki, bu neçə nəfər verdi, onun məqsədi özünün verməsini göstərməkdir. Amma onun xeyir niyyəti budur ki, insanlar bu işdə təşəbbüs göstərsin və bəzi insanlar da həqiqətən bu cürdür. Yəni, məsələn, bilmir bura, məsələn də cəmatın dəstəyi iləndir, bilmir məsələn də burada ustalara yeməyi cəmatın məsələn verməsi və yaxud da yığılan, deyir ki, məsələn də el gözünə, sabahları istəyirəm mən ustalara məsələn yemək ver. Aha, başqası da düşünür ki, deməli burada olan ustalara gətirib yemək vermək olar. Elə içində də var imiş, amma məsələdən agah deyilmir. Bu, yəni riyadır, bu göstərmədir. O nöqtəyi nəzərdən bəzi savab işlərə təşviq xarakterli olsun deyə aşkara etmək olar. Və orada da sənin niyyətin saf olarsa ilə Allah aşkarın da savabın verər. Deməli, nəticə itibarı ilə məscid Allahın evi olduğundan möhtərəm müsəlmanlar. Biz bu məsələlərdə son dərəcə diqqətli olmalıyıq. Əgər bugün varımızdırsa, demə məsələn, bəlkə növbəti dəfə məscidin təmiri və yaxud da məscid inşa olar edərəm. Çünki ömürdə bəzi insanların heç birinə heç məscidin inşa təmiri qismət olmur. Bəzən də olanda bir dəfə, məsələn, hər il məsciddə təmir bərpa işi getmir ki, 20 ildən, 30 ildən bəzi məscidlər var ki, 50 ildə heç məsələn əl gəzdirilmir. Misal da, yəni ya ömürdə bir dəfə düşər, ya heç düşməz. Ona görə Allah bu ömürdən möhlət verəndə edəsən. Allah bütün uca Rəbbimizi tanıyıb verdiyindən onun yolunda infaq edən hər bir kəsi var eləsin, dünyasını dəyişənlərə rəhmət eləsin. Bizim ölkəmizin, xalqımızın görkəmli milyarderlərindən olan bu günləri də elə
sadə insanların, vətəndaşların dilində belə hörmətlə, izzətlə anılan Hacı Zeynalabdin Tağıyevlər kimi bizim dahi sözün həqiqi mənasında xalqımızın içindən çıxıb, o fəhləlikdən çıxıb, ta ən yüksəkliyə dünya çapında o zəngin olan insanlar siyasətinə adını yazdırıb, amma sadəliyini əlindən verməyib və xalqla, millətlə sadə davranan əzizimiz. Baxsaq, pulunun hesab kitabını özü də bilmir. Amma bir anda belə malının müsadirə edilməsi. Yəqin ki, eşidibsiz, Axund Hacı Turabinin ayağı altında dəfin edilib. Deməli, bir gün bu Hacı Axund Turabi Hacı Zeynalabdin Tağıyevə Allahın qüdrətindən danışanda deyir ki, bir göz qırpımında belə bu qədər var dövlət sərvət əlindən çıxa bilər. Hacı Rəhmətli deyir ki, mən Avropa ölkələrində, İtaliyada, Almaniyada, digər ölkələrdə yatırımlarım, restoranları, yəni ta şöhrəti dillər əzbəridir də, biz ta onun etdiklərini nələr eləyib o haqda danışmaq istəmirik. Deyir ki, axı, bu necə ola bilər bir anda? Amma o ki, hamımıza bəllidir də, bir imza attırırlar və imza atandan sonra məlum olur ki, onun bütün varı, dövləti, sərvəti, hatta sonda xahiş eləyərək bir evdə qalmasına icazə alırlar. O tarixi bir hadisədir. Deməli, o vəsiyyət eləyir ki, məni o Axundun ayağı altında dəfn eləyəsi. Çünki o bir gün mənə dedi ki, bir anın içərisində göz qırpımında hacı bütün varın dövlətin sərvətin əlindən alına bilər deyə. Deməli, baxmış olsaq, onun bugün adı əgər yaşayırsa, onun çox sözləri var nəsihət olaraq və belə ən insanlar arasında özümə borc bilib deyəcəyim sözlərindən biri budur ki, belə bir sözü var ki, deyir, pulla şərəf və hörmət qazanma. Yəni ki, bu günləri acı həqiqət də olsa, görürsən, pula görə bəzi ifadələr var, mən onu ifadə etmək ədəbim də yol vermir. Burada tribunadan da səsləndirmək istəmirəm. Görürsən, heç mənalı sözdə danışmır, amma haradasa bir vəzifədədirsə və yaxud da müəyyən qədər pul varsa, cəmaat ona qulaq asır, hörmət eləyir. Amma bir nəfər çox müdrikanə, çox üqəlai, nəsihət verici bir söz ya pulu olmadığından və ya hər hansı bir vəzifədə olmadı, elə hər söz başı onun sözünü kəsirlər. Heç o qədər diqqət, himmət eləmirlər. Amma mərhum hacının bu sözü söyləyərmiş insanlara, işçilərinə toplayanda deyərmiş ki, pulla şərəf, hörmət qazanma. Şərəf və hörmətinlə pul qazan. Çünki pulun bir gün əlindən gedər. O şərəf və hörmət pulla idisə, pul əlindən getdikdə, vəzifə əlindən getdikdə onlar da gedəcək. Amma o pulu şərəf və hörmətinlə qazanmışsansa, bir gün pulun əlindən getsə də, amma şərəf və hörmətin yerində qalacaq. Ona görə bizim üçün bu qısa bir vaxtda şərəf, ləyaqətlə yaşamaq bizim həyatda ən ümdə vəzifəmizdir və Allah verdiyindən də Allah yolunda verək. Bir gün varın dövlətin, sərvətin əlindən çıxar, kaş olanda edeydim deyə kaşlarla qərq olub xəyallarında özü qınamayasan deyə. Və o hətta bu sözü ilə əməlində də işçiləri arasında da öz səxavətliyini, öz mərhəmətini göstərirdi və Allah evi olduğundan bu evin qaydaları da var. Bu qaydalara uymaq, əməl etmək, riayət etmək hər birimizin borcudur. Əlbət, mövzu geniş mövzudur. Mən xülasə olaraq bunları yekunlaşdırım və məscidimizin abadlıq işlərində hər birimizin, xüsusilə də bu qəsəbə sakinlərinin, binə, safxoz, cəmatının boynunda Allah evinin haqları var.
Necə öz evimizin təmizliyinə biz diqqət edirik, Allah evinin də təmizliyinə xüsusilə hər gün namaza gələn əzizlərimizin boynunda bir haqq var. Belə bir el məsəli var. Deyərlər ki, bağa baxarsan, bağ olar. Baxmarsan, dağdan da məqsəd toz, torpaq, çiçlaq. Yəni, məscidə daxil olanda, necə evimizə, həyətə daxil olanda, bizi bil düşəndə gözləmirsən ki, bunu qonşu gəlib götürsün. Əylib özün götürürsən də, düzdür ya yox. Və biz də məscid sakinləri olaraq, əhli olaraq, dəstəmazxanasından, əyəq yolundan, məscidin içi həyəti hər birimiz. Yəni, bu bir nəfər bunu etməlidir deyə, mən buranın işçisi deyiləm, biz hamımız Allahın bəndəsiyik və məscidin də sakinləriyik. Yəni, görülə biləcək hər bir işdə, ağacın dibinin bellənməsində, yerə həyətinə girəndə, indi düzdür, təmir bərpa işlərdir, biraz törtöküntülük var, bu müvəqqəti çətinlikdir, inşallah ki, sonlanmaq üzrədir. Həyətə bir şey, konfet kağızı belə düşübsə, onu hər birimiz gördüksə götürməliyik. Siqaret çəkib, məsələn, öz həyətində hara gəldi atmırsan, bəs Allah evində niyə onu eləyəsən? Və yaxud özün çəkmirsən, çəkəni görəndə elə hərəkət edirsə, axsaqqallara xüsusilə mənim, təbii ki, tövsiyəm olmaz, təvəqqi ricam budur ki, bu məsələlərdə gənclərimizə, cavan-cavana deyəndə biraz qəbul eləyə bilməz, həzm eləyə bilməz. Əslində, həqiqi iman daşıyıcısıdırsa, mömin qardaşının sözünü həzm eləməlidir, boğazından keçməlidir. Amma yaşlı insanlar bu məsələdə öz təşəbbüslərini əsirgəməməlidirlər. Mənim yadımdadır. 96-cı il, ya 97-ci il idi mədrəsədə 12 yaşım olanda mədrəsənin ikinci mərtəbəsində Hüseyniyyədə tədbirlərimiz olurdu, mövludlar. Mövlud tədbirində xütbə, surudlar bitəndən sonra tər çıxacaqda o zaman məsələn bir alma və ya bir konfet verilərdi. 215 nəfər tələb edik yataqxanada. Deməli, tam sizə 28 il əvvəl olan bir hadisəni danışıram. Ustadımız rəhmətə edib, Allah rəhmət eləsin. Ayətullah Əslani Sərabi var idi, Təbriz Sərab mahalından idi, əyalından idi. Deməli, özü də ikinci mərtəbədə qalırdı, yeməyə birinci mərtəbədə mətbəxə düşürdük. Elə nizamlanılırdı ki, tədbir yeməyə qədər bitsin. Çıxan-çıxan qapıda durub müəllimlərdən alma və bir konfet verərdi, düşüb. Deməli, 2-dən 1-ə gələnə qədər indi olub da bəziləri konfeti açıb, kağızın sağ atıb, sol atıb, nə bilim, bir neçəsi yerə. Bu müəllim ən axırda hamı əyləşərdi, bu ustadımız Ayətullah sonda gəlib süfrədə bizlə elə mətbəxtə əyləşərdi. Deməli, bu gələ-gələ bütün kağızları, konfet kağızlarını yığıb əlində. Yemək bitəndən sonra dedi ki, təbii ki, ora xütbə moizə yeri deyil və cibindən çıxartdı o kağızları qoydu masanın üzərinə. Dedi ki, bura mədrəsə çox gözəl bir söz dedi. O güllə, bağla, dağı misal gətirdi. Deyir, siz burada 215 nəfərsiz. Əgər hər bir kəs buradan düşə-düşə konfet kağızını bura atmış olsa, biri bura girmiş olsa, bura bir zibilliyə bənzəyər, zibilxanaya. Amma hər düşən, onu görən götürmüş olsaydı, heç burada ondan əsər əlamət qalmazdı. Yəni, əməli bir bizə bir dərs verdi ki, bu da həqiqətdir. Məsələn, məscidimiz də həmsinin. Əgər biz gördüyümüzü yerdən götürər isə, bu, görsən o bəzi zibil qutuları olmayan yerlərdə zibil atılanda, bu Azərbaycan sayığı da indi da şəhadət dör, biraz gülümsünək. Görsən, məsələn, birinci görür ki, bura zibil atırlar, biri də oradan keçəndə görür, cığara bir neçə zibil var, o da səhərsi gün gələndə ora atır. Bu ev yiyəsinin evinin yanıdır və yaxud da ki, evinin qabadır.
Birinci məsələn götürür oraya yazır, bura zibil atma. Bir müddət belə gör ki, bunu oxuyan yoxdur. Nə bilim, etab-etabdır da, nə bilim, ta gerisin, ta yəqin ki, siz də bilirsiniz də, ta onu burdan səslən, bəlkə elə özünüz də yazıbsınız, gülürsünüz, nə bilim. Hər halda, yəni, bu etablar nə zaman baş verir? Yəni, o biri atanda, o birisi qonşu görüb, ona reaksiya versə ki, qardaş, ay anam, ay bacım, ay atam, ay qardaşım, axı bura zibilxan, ev yiyəsi yox ha hələ. Əgər başqası ona reaksiya vermiş olsa, inan, o cür olmaz. O görən onu görür, demək əvəzinə deyir, aha, burada elə ayda 3 manat, 5 manat zibil maşınına verincə elə oradan da qabağa düşərəm də. Bu, bilmirəm nə düşüncədir, nə təfəkkürdür. Yəni, bu məsələlərdə də məscidimizdə diqqətli olmalıyıq, xüsusilə təmizlik məsələsi. Mən biraz utanıram bəzi şeyləri deməyə. Məsələn, işdən gələndə yenə üzr istəyirəm, məcbur olub bunları qeyd edirəm ki, məscidin ədəb qaydalarına riayət edək. Məscidə gələrkən gözəl geyimdə nəfis geyimlərimizi və ətirdən istifadə eləmək. Bəzən görsəm, bir toya gedəndə iki gün qabaqcadan, indi xanımlar heç, bəylər də bəziləri ilə bu işdə bərbərxanaya gedir, nə bilim, dəyişək köynəyi varsa bir aynan qabağına keçir, ona baxır, onu çıxardır, hansı görüm yaxşıdır, ətirdən istifadə eləyir, bərbərə gedir, saçını bir qırxdırır, ya uplatqa elətdirir. Amma Allah evinə gələndə bunların heç birinə riayət eləmirik. Bir az da dərinə getmiş olsa, işdən gələndə yorğun arğın, tozu, torpağı əyğ uyub evə keçirsən. Ola bilər, indi hamımız müxtəlif yerdə işləyə bilərik. 4 saat, 5 saat ayağımızda, məsələn, ayaqqabımızı biz çıxarmaya bilərik. Amma Allah şükür şəraitimiz var. Ayağı yumaq üçün də, əl üzü yumaq üçün də. Nə gözəl olar. Elə təmiz şəkildə, ən gözəl, pak, pakizə şəkildə Allah evinə daxil olar. Cümə günündən cümə gününə cümə qüsülüdür. Cümə qüsülünü al, ətirlən, saçı, başı, geyimi, qəşən şəkildə gəl Allah evinə. Bu, Allah evinə olan diqqətdir, Allah evinə olan hörmətdir və başlıcası mömin olanın başqalarına bir nümunəvi bir insan olmasının da örnəyi və göstəricisidir. Mən ümid edirəm ki, bu dediklərimizdən heç kəs narahat olmaz, amma özümə borc bildim ki, bu məsələlərdə biz bunu hər dəfə vurgulaya bilmirik. Amma burada eşidən yüzlər insan elə öz çevrəsində bunu demiş olsa, burada bizə də dəstək olmuş olarsınız, məscidimizə də mənəvi və hər mənada elə əxlaqı baxımdan da dəstək olmuş olarsınız. İlahi pərvərdigara etdiyimiz duaları bizdən ali dərəcədə qəbul elə. Amin. Qəlbimizdə olan hacətləri rəva ilə. Amin. Dini İslama quvvət ver. Amin. Dinin düşmənləri islah olarsa, islah olmazlarsa məhv nabud etkinə. Amin. İlahi pərvərdigara zindanda olan qardaşlarımızın işlərinə fərəz ver. Amin. Dünyanın bütün nöqtəsində olan müsəlmanlara, xüsusilə yaxın orta şərqdə, Qəzzədə olan müsəlmanların öz İzzətinlə onların izzətini, hörmətini qoru günən. İlahi pərvərdigara dinin düşmənlərini məqlub et günən. Dini İslamın dəvətçilərini daima əziz və izzətli qərar ver günən. İlahi pərvərdigara şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbrə əyyubi kəramət elə. Allahım, rəşadətli ordumuzu, müsəlləh əskərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Dərdi bilinən, bilinməyən xəstələrimiz Allah, dua edərkən məni unutma deyənlərimizə acil şifa inayət elə. Allahım, analarımızı, bacılarımızı xüsusilə o qız övladlarımızı xanım Zəhra salamullah əleyhanın iffət, ismət hicabından ayrı salma günə. Allahım, bizləri ağ valideynlərdən qərar vermə. Ata-analarımızı bağışlamamış dünyadan aparma. Allah, Quran və əhl-i beytdən bizi bir an belə göz qırpımı ayrı salma. İlahi pərvərdigara, qəlbimizdə elə dualar, hacətlər var. Maddi, mənəvi, psixoloji sıxıntılarımız var. Allah hamısından agahsan, xəbərdarsan, nə çətinliyimiz varsa,
öz qüdrətinlə həll et günə. Amin. Zəmanə imamımızın zuhurunda təcil et günə. Amin. Allahım, xəta nöqsanlarımızı bağışlayaraq, tövbələrimizi qəbul edərək bizləri o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar ver günə. Amin. İlahi, bizləri bağışlamamış, tövbələrimizi qəbul etməmiş bizi öldürmə günə. Amin. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı Ali sələvat seçirəm. Allahümme salli ala Muhammed.